Hal hazırda. Buradadılar artık. Sabahınız xeyir. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun Azərbaycan. Sabahınız xeyir olsun İctimai Televiziyasının bütün yaradıcı heyeti. Hal hazırda bizi Azərbaycanda da izleyirlər. Bütün tamaşaçılarımıza sabahınız xeyir olsun. Bayramınız mübarek olsun diyelim. Aynur ve Reşat bizimle birlikte. Günaydın size de. Əziz həmkarımız Şəhva, salamlayırıq sizi və bütün türk dünyasını, çünki bu dəqiqələrdə bizə bütün türk dünyasından baxırlar və bayramınızı təbrik edirik. Novruz bayramınız mübarək və sizə düşərli olsun, müvəffəqiyyət gətirsin. Bayaqdan bəri də görürük ki, onların da studiyasında bir bayram abu havası var. Maraqlanaq görək, yumurta döyüşündə kim qalib gəldi? Yumurta döyüşü səhərdən keçirirdiniz, biz buradan istəyirdik sizi, əzizim Şəhva. Bizim üçün çox maraqlıdır. Qalib kim oldu? Nəticəni də bizimlə bölüşərdiniz, biz də buradan bütün bu... Qalib elan edəyərdik. Qalib elan edirəm bizim əziz qonaqlarımızı. Çünki biz ev sahibiyik, ev yiyəsiyik, belə deyək. Biz qalib olmamalıyıq. Qalib olan onlardır. Onlar qazandılar. İyi ki varlar. Amma əlbəttə ki, bu bir ritualdır, bu olması gərəkən bir şeydir. Burada düzdür, qalibiyyət də var, qaybetmək də var, qazanmaq da var. Türklər demişdiyim mən. Amma biz bugün əslində Nevruzun bütün gələnəklərini, görənəklərini Türk dünyası ilə paylaşırıq və yaxşı olardı ki, siz də studiyanızda baş verənləri bizlə paylaşasınız. Biz əlbəttə ki, studiyamızda baş verənləri sizə çatdıracaq. Madam Novruzdursa, coşqulu olmalıdır. Bugünlər bizimlə bərabərdirlər, əziz tamaşaçılarımız. İslam həmrəylik oyunlarının könülləri, alqışlayırıq onları. Bir daha salamlayırıq. Eyni zamanda bizim studiyamızın qonağı da var. Bəli, studiyamızın qonağı da var, hörmətli tamaşaçılar. Bakı 2017 4-cü İslam Həmrəyliyi Oyunları Əməliyyat Komitəsinin kooperativ direktoru Elçin Səfərov bizimlə bir yerdədir. Elçin müəllim, xoş gəlmişsiniz. Sabahınız xeyir. Bayramınız mübarək. Sizin bayram təbriklərinizi eşidəcək. Amma madam coşqudan danışırıqsa, əlbəttə ki, gözəl bir nəğmə olmalıdır. Bu dəqiqələrdə o sazın, sözün sehrini və gözəlliklərini, milli musiqi alətimizin incəliklərini bu dəqiqələrdə bizimlə bərabər olan Şirvan folklor qrupundan xahiş edək. Gözəl bir başlanğıcda türk dünyasını salamlayaq, novruzlarını qeyd edək. Sizdən canlı bir ifa xahiş edəcəyik. Buyurun.